Mən buradan cürət edib cənab prezident İlham Əliyevin qarşısında, xalqın qarşısında üzr istəyirəm. Bunu bugün 15 sutkalıq həbsdən azad olunan Ramiz Mehdiyevin kürəkəni İlham Əliyev deyib. Balam qız övladıdır. Hislərimi cilovlaya bilmirəm. Mümkünsə məni bağışlasınlar. Bir sayt var və fotomu verərək adımdan yazıb ki, kefim köhdü. Mən o saytda xəbərdarlıq edirəm. Əgər 2 gün ərzində audiosunu yaymasa, mən onları tapıb cəzalandıracağam. Çünki deyilməyən sözə görə insanı cəmiyyət qarşısında alçaltmaq şərəfsizlikdir. Şərəfsizlik isə cəzalandırılmalıdır, deyə Ramiz Mehdiyevin kürəkəni İlham Əliyev bildirib.